Şəxsi inkişaf və biznes videolarımıza devam edirik. Bu videoda online olarak necə pul qazanmaq olar, bu mövzu barədə danışacağıq. Hər şeydən öncə qeyd edim ki, online pul qazanmaq üçün platforma və üsullar hədsiz çoxdur. Bu videoda mən freelancer olarak necə rahat pul qazanmaq olar, bunun haqqında danışacağım. Barəsində danışacağım platformanın adı Fiverr'dir. Təbii ki, analoji platformalar da çoxdur. Amma mənim şəxsi təcrübəm platformada olduğuna görə düşündüm ki, elə Fiverr haqqında danışım. Gəlin ilk öncə bu platformanın işləmə mexanizması barəsində danışaq. Deməli, Fiverr'da dünyanın müxtəlif ölkələrindən olan, xidmət göstərən insanlar və alıcılar iştirak edir. Ümumi desək, 3 tərəf mövcuddur. Xidmət göstərən tərəf, xidmətdən yararlanan tərəf, yəni alıcı və Fiverr'ın özü. Burada Fiverr ortada əlaqələndirici tərəf kimi çıxış edir və transaksiya zamanı hər iki tərəfdən 20% miqdarında pul tutur. Tutaq ki, siz logo dizayn xidməti göstərirsiniz və xidmət haqqı 20 dollardır, göstərəcəyiniz işin xidməti. Bu zaman Fiverr bu 20 dolların 20%-ni komissiya olaraq götürəcək və eyni zamanda 20 dolların 20% məbləğində pul da alıcıdan tutur. Yəni, alan tərəf 24 dollar ödəməli olacaq, xidmət göstərən tərəfdə 16 dollar qazanacaq. Gəlin qısa bir Fiverr'a göz gəzdirəyin, görək hansı xidmətlər bu platformada göstərmək olar. Hər şeydən öncə qeyd edim ki, Fiverr'ı işlətmək üçün, bu platformada fəaliyyət göstərmək üçün sizin orta səviyyədə ən azından ingilis dili olmalıdır, ingilis dili biliniz olmalıdır. İngilis dili kommunikasiya qurmağı bilməlisiniz. Çünki bu platforma beynəlxalq olduğuna görə dünyanın müxtəlif ölkələrindən insanlar burada bu xidmətlərdən yararlanmaq istəyirlər. Təbii ki, bəzən elə olur ki, siz yalnız başqa bir dildə, tutaq ki, rus dilində və yaxud da türk dilində, digər dillərdə də xidmətlər göstərə bilərsiniz. Amma əksəriyyət olaraq ingilis dilini bilmək, yəni bu işin, deyək ki, açarıdır. İndi isə keçək daha detallı Fiverr-ı araşdırmağa ki, burada hansı xidmətlər mövcuddur. Ümumi görürsünüz ki, burada grafik dizayn sahəsi gəlir birinci. Əgər siz grafik dizaynersinizsə və istəyirsinizsə ki, hansısa bir xidmət göstərəsiniz, tam olaraq özünüz üçün müəyyənləşdirə bilərsiniz ki, burada hansı kateqoriyada siz fəaliyyət göstərmək istəyirsiniz. Tutaq ki, logo dizayn ola bilər və yaxud da gaming hissəsi var burada, oyun dizaynı, web dizayn ola bilər, flyer dizaynı və s. Siz öz profilinizi yaradırsınız və öz xidmətinizi detallı olaraq qeyd edib buradan müəyyən qədər gəlir əldə etmək mümkündür. Mən sonda ona yaxın bir profili analiz edəcəm ki, tam olaraq bir profilin quruluşu, strukturu necə formalaşır. Daha sonra isə digital marketing sahəsi üzrə maraqlanan şəxslər öz xidmətlərini burada yerləşdirə bilərlər bu bölmədə. Burada da bu marketingin müxtəlif növləri var. Yəni, video marketingdən, content marketingə qədər və yaxud da sosial media reklamları və s. Yəni, burada da istədiyiniz marketing üzrə istədiyiniz xidməti göstərə bilərsiniz və təbii ki, bunun rahatlığı, bu platformanın rahatlığı odur ki, çox belə deyək, yumşaqdır, flexible-dır deyək. Yəni, evdən və yaxud da istədiyiniz yerdən çalışa bilərsiniz və ofisə getmədən pul qazanmaq mümkündür. Daha sonra isə yazıların və tərcümələrin olduğu bölməyə gəldik. Burada siz hansısa bir cover letterlər olsun və yaxud da website-in kontentin yazılmağı, hansısa kitabların yazılmağı, hansısa bir xüsusi sahələr üzərsizsin, əgər bacarınız varsa bunu yaza bilərsiniz. Daha sonra tip, belə deyək, yazıların olmağı, e-maillərin, e-maillə aid xidmətlər, LinkedIn profillərin yaratmağı və s. kimi burada və yaxud da müxtəlif dillərə tərcümə mövcuddur. Daha sonra isə biz video animasiya bölməsinə keçirik. Burada da gördüyünüz kimi video sahəsinə və animasiya sahəsinə aid müxtəlif xidmətlər mövcuddur. Tutaq ki, burada yeni bir sahədir hətta bu. Real Estate Promos. Tikinti sahəsi üzrə promo videoları hazırlaya bilərsiniz və yaxud da adi bir video editingdən belə burada pul qazanmaq mümkündür. Sadəcə olaraq siz xidmətinizi qeyd edirsiniz burada. Daha sonra animasiya, uşaqlar üçün animasiya, musiqiyə aid videoların hazırlanması
vesaire mövcuddur. Musiqi və audio aiddir. Burada da siz gördüyünüz kimi hansısa bir DJ-lərin gördüyü işləri eləyə bilərsiniz. Əgər DJ-sinizsə öz xidmətinizi yerləşdirə bilərsiniz. Musiqi qabiliyyətiniz varsa, tutaq ki, bəstəkarsınızsa və s. öz xidmətinizi burada mümkündür qeyd eləmək. Gördüyünüz kimi burada songwriters, musiqi yazıçıları da öz hissələrini yaradıblar. Bu sahələr yenidir. Əgər belə deyək, siz görsəniz ki, sizin xidmət göstərmək istədiyiniz sahə və yaxud da kateqoriya burada yoxdur. Burada görürsünüz Azər hissəsi var ki, oradan da yəni öz profilinizi orada yerləşdirmək mümkündür. Proqramistlərə texnologiyadan bağlı olan insanların xidmətini göstərmək üçün olan bir bölməyə gəldik. Burada deməli tutaq ki, web programming və yaxud da oyunların yaradılması, IT support və s. sadəcə olaraq suallara cavab verilməsi hissəsi, database-lərin yaradılması, dataların analizi və s. kimi hissələr də mövcuddur. Növbəti hissədə biz görürük biznesdir. Burada ümumi biznes məsələləri mövcuddur, mövzuları. Tutaq ki, layihələrin idarə edilməsi, insan resurslarına aid konsultasiyanın verilməsi bölməsi var, biznes planlarının hazırlanması, bazar araşdırması, finansal, maliyyə xidmətinin göstərilməsi kimi xidmətlər təklif etmək mümkündür. Növbəti hissədə lifestyle, həyat tərzi bölməsi gəlir ki, burada da hansısa bir, belə deyək də, tam bizim ənənəvi öyrəşdiyimiz ixtisaslar deyil də, sizin tutaq ki, hansısa bir xüsusi bir resept bilirsiniz, nəyəsə aid arıqlamaq üçün tutaq ki, siz onu burada qeyd edə bilərsiniz. Fərdləşdirilmiş o xidmət göstərə bilərsiniz və yaxud da fitnessə aid müəyyən tövsiyələr, konsaltin xidməti mümkündür. Kimsə harasa səyahət etmək istəyir, tutaq ki, sizin səyahət bir çox ölkədə olmuşsunuz və səyahətlə bağlı çox böyük təcrübəniz var. Travelling bölməsində siz xidmətinizi yerləşdirə bilərsiniz və s. mümkündür. Əgər belə deyək də, elə bir sahə ola bilər ki, bunu burada qeyd olunmayıb, burada gördüyünüz kimi Azər bölməsi var ki, həmin xidməti burada yerləşdirmək olar. Gəlin indi bir profili analiz edək ki, həmin profildə xidmətlərin qiyməti nə qədərdir və sistem tam olaraq necə işləyir. Tutaq ki, gəlin elə da gördüyünüz profili götürəyin. Mən sadəcə ekranda gələn bir profil götürdüm. Deməli, bu gördüyünüz xidmət təklif edən şəxsin xidməti burada yazılır. 4.9, 5 üzərindən 1000-dən çox reviewsu var. Bu da müəyyən siqnal verir ki, əgər sizdən alış etmək istəyən şəxs sizin artıq xidmətinizin keyfiyyəti haqqında məlumat əldə etmiş olur bu reviewların sayəsində. Həmin şəxsin profili var ki, 2014-cü ildən fevral üzvdür, Şri-Lankada yaşayır. Ortalama olaraq cavab vermə 1 saat cavab verir, çatdırılması 1 saat olur. Və burada aşağıda müxtəlif yazıların rəyləri var. 2901 rəy var burada, Kanadadan, Amerikadan və s. kimi ölkələrdən. Siz müştərilərin rəylərini oxuya bilərsiniz. Təbii ki, sizin də profiliniz olsa, müxtəlif xidmətlərdən sonra belə bir rəylər yazılacaq. Və daha sonra həmin description hissəsində, təsvir hissəsində qısa bir məlumat yerləşdirilib, hansı dilləri bildiyi haqqında. Sonra bazarlıqlar qeyd olunur. Əgər sertifikat varsa, sertifikatlar qeyd olunub. Bu, təbii ki, müsbət bir halda. Əgər sertifikat olduğu təqdirdə sizin hansısa bir satışı etmək ehtimalınız, yəni ekspert kimi görünmək ehtimalınız daha yuxarı səviyyədə olur. Həmin bu şəxsin, gördüyünüz kimi, burada bir neçə xidməti var. Bu gig deyilən hissə tasiyaya bölüb artıq. Məsələn, burada yıldığı unik minimalist and modern logo design, test və müasir logo design edirəm tərzində bir cümlə qeyd olunub və 20 dollardan başlayıb. Digər xidmətlər tamam başqadır. 20 dollar, 50 dollar və s. Burada gördüyünüz, məsələn, ikinci xidmətə daxil olağın. Burada görürsünüz ki, bu xidmətin 3 forması mövcuddur. Yəni, 3 belə deyək, paket var. Sadə paket, standart, bir də premium. Sadə paket 20 dollardır və hansı xidmətlər göstərilir burada qeyd olunub.
burada 3 dənə görürsünüz ki, xidmət göstərilir. Geridə qalan 3 xidmət isə aid edilmir və 20 dollar olacaq. Nə qədər vaxta bu çatdırılır bu xidmət, nə qədər təkrar yenidən geri qaytarılma ola bilər. Standart paket var, xidmətlərin sayı artır burada 3 dollar qeyd olunub. Premiumda 100 dollarda bütün xidmətlər burada nəzərə alınır. Burada görürsünüz ki, tam olaraq bu gig haqqında məlumatlar var ki, bu xidmət nələri özündə birləşdirir bu hissədə. Burada isə həmin xidmətlərin daha detallı təsviridir. Belə dostlar, əgər hansısa bir sualınız olarsa şərh bölməsində qeyd edin və qeydiyyatdan keçmək istəyənlər olsa komment bölməsində qeyd edin. Çalışıram ki, sırf qeydiyyatı necə aparmaq lazımdır, profil necə yaratmaq lazımdır, ona aid də xüsusi bir video çəkim. Belə, bu qədər. Təşəkkürlər diqqətiniz üçün.